Günlük 1-2 saat ayıraraq həftəlik 500 saniyə qazancla öz işinin müdürü ol. Yəqin ki, bir çoxumuz sosial şəbəkələrdə bu tərz elanlara rast gəlmişik. Bəs həqiqətən bu doğrudurmu? Minimal əmək haqqı günlük 8 saat işləyərək 250 AZN olduğu halda həftəlik 500 AZN və ya daha çox qazanc nə qədər real ola bilər? Bu və ya bu tərz sistemlərin işləmə prinsipi ilə tanış olmaq üçün videoya keçid edək. Günümüzdə internetdə qazanc əldə etməyin bir sıra üsulları mövcuddur. Hazırda isə ən populyar olan variantlar Bitcoin, SMM işləri və referral sistemlərdir. Referral sistemlər sizdən proqrama və ya sistemə dostlarınızı dəvət etdiyiniz halda əsas gəlir metodundan daha çox gəlir qazandıracağını vəd edir. Yəni sistem daxilində dəvət olmadan da qazanc əldə edəcəyiniz bir yol var. Ancaq bu yol adətən çox aşağı faydalılığı olan səmərəsiz bir üsul olur. Buna görə də dolayı olaraq kimlərisə sistemə dəvət etmək məcburiyyətinə qalırsınız. Ümumiləşdirmək etsək, deyə bilərik ki, heç bir ödəniş etmədən pul qazana biləcəyiniz sistemlər adətən çox aşağı gəlirli və ya etibarsız olur. Bəlli bir ödənişdən sonra başlaya biləcəyiniz sistemlərdə isə davamlı olaraq şəbəkəni genişləndirməyiniz lazım gəlir. Sistemə daxil olmaq üçün lazımi məbləğ isə ortalama 150-200 manat arası dəyişir. İlkin ödəniş olduğu üçün dəvətlərdən əldə edəcəyiniz məbləğin mənfəət hesab olunması üçün 200 AZN-dən çox qazanmalısınız. Geniş sosial əlaqələrə və dost çevrənizə sahib olduğunuz halda bu proses daha sürətlə irəliləyir və qısa zaman ərzində zərəri qarşılamaq mümkün olur. Ancaq ümumi bir nəzər yetirsək, bu tərz bir qazanc sisteminin nə dərəcə düzgün olduğunu deyə bilərik. Sistem sadəcə sizi başqa insanları qoşulmağa dəvət etmək üçün təşviq edir. Və ortada isə konkret bir maliyyə qazanc infrastrukturu olmur. Bu kimi referral sistemlər Ponzi, Piramida, Səadət zinciri kimi də hallanır. Mahiyyət olaraq isə eyni taktika istifadə olunur. Bilinən aksiomalardan biri də odur ki, bu təmələ əsaslanan piramidalarda əsas qazancı ən təpədə olan istifadəçi götürür. Çünki hər yeni istifadəçinin gətirdiyi kapital birbaşa olaraq sistem sahibinə yönəlir. Digər istifadəçilərə, yəni dəvətçilərə olunan ödəniş isə proqrama daxil olmaq üçün tələb olunan məbləğin cüzi hissəsini təşkil etdiyi üçün bu ödəniş ləngidilmir. Gətirdiyiniz yeni müştəridən alınmış 200 AZN-in təqribən 10%-i, yəni 20 AZN-i isə götürülür. Digər məbləğ isə işin təşkilatçısına. Dövr isə bu şəkildə axmağa davam edir. Son olaraq demək istərdik ki, bu tərz qazanc vəd edən platformalardan bir qədər uzaq durmağınız və ehtiyatlı davranmağınız kapitalınız üçün ən yaxşı seçim olardı. Unutmayın ki, internet və virtual dünya hazırda nə qədər inkişaf etmiş olsa da, dələduzluq və fırıldaqçılıq bu sferada da varlığını davam etdirir. Bu tərz videoların davamının gəlməsi üçün videonu bəyənməyi və kanala abunə olmağı unutmayın.